5-ci sinif dərsinin səhifə 140, tapşırıq 14. Onluq kəsrlər ifadə etməklə artan sırayla düzün. Yəni verilən bütün adi kəsr, faiz və yaxud onluq kəsrli olanların hər birini, yəni çevirməyə ehtiyac olanların hər birini onluq kəsrə çeviririk. Daha sonra isə artma aracılığına uyğun olaraq qeyd edirik. Birinci. 5-də 4. 5-də 4-ü onluq kəsr kimi yazmaq üçün sürət məxrəci bölərik. Alınacaq 0.8. Və 85%. 85%-i onluq kəsrli ifadə etmək üçün bölərik 100-ə. Bu zaman alınacaq 0.85 və sonuncu isə 0.65 onluq kəsrli ifadə olmuşdur. Bunlardan ən kiçiyi 0.65-dir. Daha sonra isə 0.8 və daha sonra isə ən böyük isə 0.85. Diqqət etirsək, onluq mərtəbələrinə. Daha sonra isə 1/1 mərtəbəsi. 1/1 mərtəbəsində burada 0 təsəvvür etsək, növbəti 0.85-dir isə digərlərinə nisbətən ən böyük ədəd kimi götürərik. Yəni bu ardıcıllıqla davam edirik. İkincidə 4-də 1. 4-də 1, 1-i 4-də bölsək 0.125 alınacaq. Daha sonra 0.23 və 18%. 18%-i 100-ə bölərik. Onluq kəsri çevirək. Alınacaq 0.18 və deməli, vergüldən sonraki rəqəmlərə diqqət edirsək, kiçikdən böyüyə doğru yazarıq. 0.18, daha sonra 0.23 və ən böyüyə 0.25. Yəni bu şəkildə artmacılığı ilə yazmış olduq. Üçüncüyə baxsaq, üçüncüdə də eyni qaydada 38%. 38%-i onluq kəsr kimi yazsaq bölərik 100-ə. 0.38. 0.47 və 18-i bölərik 25-ə. Yəni 25-18 kəsrini alacaq 0.72. Burada da eyni qaydada davam edərik. Artmacılığı ilə yazarıq. 0.38. 0.47. 0.72. Bu şəkildə yazarıq. Dördüncüdə 90%. 90%-i onluq kəsr çevirmək üçün bölərik 100-ə. Alınacaq 0.90 və yaxud da 0.9-da yaza bilərik. Daha sonra 0.85 növbət ədəd. Sonuncu isə 20.19-dur. 20.19-u deməli hesablamaq üçün 19-u bölərik 20-yə. 19-u 20-yə böləndə alırıq 0.95. Yəni, eyni qaydada kiçikdən böyüyə doğru yazarıq. 0.85 ən kiçikdir. Daha sonra 0.90 və yaxud da 0.9-da yaza bilərik. Və ən böyüyü isə 0.95 onluq kəsri olacaqdır. 15-ci tapşırığa baxırıq. 15-ci tapşırıqda hansı daha böyük hissəni ifadə edir? Bunu bilmək üçün ya faizlə, ya hissə ilə, yəni hansı daha böyük hissəni ifadə edir? Bunu bilmək üçün hər birini adi kəsrə çevirməliyik. Bunun üçün, deməli, 23%-i onu kəsr şəklində yazmaq üçün məxrəci 100 olan kəsr kimi göstərərik. 23% hissə ilə qeyd etsək. Daha sonra, yəni məxrəci eyni olan kəsrlər kimi yazıb, daha sonra müqayisə etsək daha yaxşı olar. 0.125-i də yenə məxrəci 100 olan kəsr kimi ifadə etsək, 25% kimi yazarıq və 50-də 11 kəsr. 50-də 11 kəsrini sürət məxrəcini 2-yə vurmaqla məxrəci 100 olan kəsr kimi yazar, 22%. Və burada hansı daha böyük hissəni ifadə edir? Yəni, hər birinə məxrəc eynidir, 100 hissədir. Hansı böyük hissəni göstərdiyini bilmək üçün sürəti hansı böyükdürsə, həmin ədəddə ən böyük hissəni ifadə edəcəkdir. Diqqət edirsək, 23, 25, 22. 25 hər birinə böyük olduğu üçün, demək ki, burada ikinci ədəd 0.125 ən böyük hissəni ifadə edir. İkincisində isə eyni qaydada 30% məxrəci 100 olan kəsr kimi göstərərkən 30% kimi qeyd edirik.
Daha sonra 0'dan %35'i məxrəci 100 olan kəsə kimi göstərsək, yəni %35 kimi yazarıq. Və sonuncu 5'də 1'i isə sürət məxrəcini 20'ye vurarıq ki, məxrəci 100 olan kəsir alaq. 5 20'yə 100, 1'i 20'yə 20, yəni %20 kəsirim. Və bunlardan yenə də hər birində məxrəci 100'dür. Ən böyük hansıdır? Bilmək üçün sürətini baxırıq. 30, 35 ve 20. 0'dan %35 ən çox olduğu üçün demək ki, ən böyük hissəni də 0'dan %35 kəsiri, yəni alacaqdır, ədədi olacaqdır. 16-cı tapşırıqa baxırıq. 16-cı tapşırıqda 5-ci sinif şagirdləri riyaziyyatdan qiymətləndirmə suallarına cavab yazdılar. Sonra deyir ki, bütün sualların 5-də 3-ünə düzgün cavab yazmışam. Sonra 5-də 3-ünə düzgün cavab yazıb. Cabir deyir ki, mənim cavablarımın %75-i düzgündür. Cabir, yəni 0-dan %75-i. %75, belə yazırıq. %75 düzgündür. Könül isə sualların 80%-ini düzgün cavab yazdığını düşünür. Könül 80%. Kim daha çox suala düzgün cavab yazmışdır? Bunu bilmək üçün, yəni 14-cü, 15-ci tapşırıqlarda qeyd etdiyimiz kimi, hər hansı bir ya faizlə və yaxud da onluq kəsir və adi kəsirli ifadə etməklə yaza bilərik. Sonanın yığdığı, düzgün yazığı suallar 5-də 3-dür. Faizlə ifadə etsək, 0,6-dır və 3-ü 5-ə bölsə 0,6, faizə çevirsək, vurarıq 60%. Demək ki, 60% sona, 175. 175 eyni zamanda, yəni məxrəci 100 olan kəsirlərdə sürət neçədirsə, faizi göstərir. Yəni 75% də cabir olacaqdır. Könül isə 80%. Kim daha çox suala düzgün cavab yazmışdır? Diqqət edir ki, hər birini faizə çevirdik. 80%, 75 və 60. Bunların içərisində ən böyük ədəd, yəni 80%-dir ki, bu da könülün daha çox suala düzgün cavab yazığı yazmışdır daha doğrusu. Könül daha çox düzgün suala düzgün cavab yazmışdır. O 17-ci tapşırığa baxdıq. 17-ci tapşırıqda Musa kalkulyatorda 5-də 1 adi kəsirini onluq kəsirə və faizə çevirmək istəyir. O bunu necə edə bilər? Əvvəlcə 5-də 1 adi kəsirindən onluq kəsirə çevirmək üçün 1-i bölər 5-ə. 1-i 5-ə böldükdə alınacaq 0,10-2 onluq kəsiri və faizə çevirmək istəyiriz. Onluq kəsir faizə çevirmək istədikdə isə vurarıq 100-ə. Bu zaman 0,2-ni ya kalkulyatorda da tezidən vurar 100-ə, alınacaq 20. Bu da faizə çevirdikdən sonra yəni çevirdiyi qiymət olacaqdır. Yəni 5-də 1 kəsirindən kalkulyator vasitəsilə faizi bu şəkildə çevirməlidir. 20% olacaqdır. 18-ci-də Kamilin kitablarından 24-ü dedektiv. Dedektiv 24. Şeir 10, nağıl və hekayə. Nağıl və hekayə isə 16. Birinci suala baxırıq, yəni verilən məlumatları qeyd etdik. Dedektiv 24, şeir 10, nağıl və hekayə isə 16 kitabdır. Birinci sualımızda kitabların sayına uyğun hissələrin adi kəsir, onluq kəsir və faizlə yazın. Bunun üçün ümumilikdə bilməliyik ki, cəmi neçə kitab var. Bu kitabların cəmini taparıq. 24, 10 və 16. 24 ilə 16, 40. 10, 50. Demək, cəmi 50 kitab var. Və kitabların sayına uyğun hissələri. Deməli, birinci sualın cavabını tapaq. Dedektiv 50 sualdan 24-ünü deməli
direktirdirsə, bu zaman 50-də 24. Bu adi kəsr şəklini göstərdi. Onluq kəsr şəklində yazmaq üçün məxrəci 100 olan kəsr kimi daha qeyd edərik. Və yaxud da 2-yə vursa, alacaq 100-də 48 və yaxud da 24-ü bölərik 50-yə, o da alacaq 0,100-də 48 və faizli ifadə edin. Faizli ifadə etmək üçün də, yəni vurarıq 100-ə, alınacaq 48 faiz. Şeir isə 50-də, 50 dənə kitabdan 10-u şeirlə ifadə olmuşdur, yəni şeirin göstərdiyi hissədir. 50-də 100-ü, 50-də 10-u. Biz bunun 10-u bölərik 50-yə, alınacaq 0,2. Və onluq kəsirli ifadə etmiş olduq. Faizli ifadə etmək üçün vurarıq 100-ə 20 faiz olacaqdır. Və sonuncu nağıl və hekayə. Nağıl və hekayələr 50 kitabdan 16-sını təşkil edirsə, bu hissə göstəricisi 50-də 16 olmalıdır. Və 16-nı bölərik 50-yə alınacaqdır. 0,32. Bu isə onluq kəsr şəklində ifadə olunur. Vurarıq 100-ə 32 faiz, yəni faiz ifadə etmiş oluruq. Yəni, hər birini adi kəsr, onluq kəsr və faizlə yazmış olduq. Və yaxud da adi kəsrlə yazarkən 50-də 24-ün hər birini 2-yə bölməklə 25-də 12 kəsr kimi yaza bilərik. Yəni, 25-də 12 adi kəsr kimi yaza bilərik. Onu da qeyd edək. Və onda 50-də 10-u, 50-də 10-u sürət məxrəcinin hər birini 10-a bölsək, 5-də 1 kəsr kimi yaza bilərik. Və 50-də 16-nın hər birini 2-yə bölməklə 25-də 8 kəsr, adi kəsr kimi də yazmış ola bilərik. Yəni, bu şəkildə də qeyd edə bilərik. Verilmiş hissələr budur və onluq kəsrlər və faizlər. Yəni, hər birində aralıqda yazıb qeyd etmiş olduq. İkinci suala baxırıq. İkinci sualda Kamilin kitablarının neçə faizi dedektiv janrına aiddir? Diqqət edirsə, dedektiv janrına aid olan kitabların faiz göstəricisi 48 faiz idi. Üçüncü də, Kamilin kitablarının 100%-i neçə dənədir? Yəni, ümumilikdə kitabların bütün hamısının sayını soruşurlar. 24, 10 və 16. Yəni, cəmi kitabların sayı 50 idi. Kamilin kitabları, dördüncü də, hər növ kitab sayı daha 10 ədəd artsa, uyğun hissələr necə dəyişər? Rahat deyir ki, dəyişməz. Çünki hər növ kitabdan bərabər sayda artmışdır. Siz bu fikirlə razısınız. Bunu bilmək üçün əvvəlcə yoxlamalıyıq. Görəsən, eynidirmi? Dedektiv birincidən. Dedektiv 24 idi. 24 idi. 10 artsa olacaq 34. Və şeir 10 idi. 10 da artsa olacaq 20. Nağıl və hekayə. 16 idi, 10 da artsa olacaq 26. 20 kitabların sayını ümumilikdə tapsaq 34, üstə gəl 20, üstə gəl 26. 34 ilə 26, 60, üstə gəl 20, 80. Cəmi 80 kitabdır və hissələrinə baxırıq. 80-də 34. 80-də 34 kəsrini 2-yə bölməklə adi kəsr şəklində yazaq. Bu da olacaqdır 40-da 17. Alınmış adi kəsr birinci, yəni 40-da 17 idi. Və mən birinci tapşırıqda da qeyd etdiyim adi kəsrə çevirdikdən sonra alınan kəsr isə 20-də 25-də 12 kəsr idi ki, diqqət edirsə, bunlar artıq müxtəlif kəsirlərdir və bərabər kəsir deyil. Yəni ki, digərlərini yazmağa ehtiyac yoxdur. Məli, əvvəlcə, mən isə burada hə
Hər birini onlu kəsir çevirdim. Daha sonra isə həmin onlu kəsirləri müqayisə etməklə uyğun hissələrin necə dəyişdiyinə baxaq. 40-da 17 kəsir 0-10-də 425, 25-də 12 kəsir isə 0-148-dir. Burada diqqət edirsək, 0-10-də 425 kiçikdir 0-148 kəsirindən və demək ki, uyğun hissələr azalmışdır. Yəni, kitabların sayı 10 dəfə 10 ədəd artması o demək deyil ki, dəyişməyəcək. Yəni, hər biri artsa da, ümumi hissələrə baxsaq, hissədə isə azalacaqdır. Uyğun hissələr azalacaqdır. Yəni, siz bu fikirlər razısınızmı? Sual verilib. Biz artıq izah etməklə, yəni bunu göstərmək, müqayisə etməklə də gördük ki, Rafon dediyi fikir doğru deyil. 19-cu tapşırıq baxırıq. 19-cu tapşırıq üçdən birincidən. Rəngli hissələrə uyğun faizləri. Yəni, burada verilmiş dairənin tam yarısı rənglənmişdir. Bu deməkdir ki, iki hissəyə bölünüb, biri rənglənib, iki də birə uyğundur. Və ümumilikdə yarısı dediyi üçün iki də biri də faizə çevirsək, 0,5 vur, 100-ə vursaq da alınacaq 50%. Ümumiyyətlə də 100%-in 2-yə bölsək, yəni bütöv hissə 100%-dirsə, 2-yə bölsək alınacaq 50%. Yəni bu şəkildə də qeyd edə bilərik, hissədən də faizə çevirməklə də qeyd edə bilərik. Yəni hər iki halda da yaza bilərik. İkinci də, ümumilikdə dairə 3 hissəyə bölünmüşdür və ondan biri rənglənmişdir. Demək ki, bütöv hissələr 100%-dir və hissələrin sayı 3. Demək ki, 100%-i bölərik 3-ə, təxminən 33,3%-ə uyğun gələcəkdir. Üçüncüdə isə 4 hissəyə bölünmüşdür və biri rənglənmişdir. Demək ki, bütöv 100%-dirsə, 4 hissəyə bölünsək 4, biri rəngləndiyi üçün vurarıq birə aldığımız cavabı yazmada ehtiyac yoxdur. Yəni, bir hissəsi. Əvvəlcə baxıq, hər bir hissə nə qədər faizdir? 25%. Yəni, birə vurmaq, yəni, həm sən nədədir birə vursa, həm nədədir özə alınacaq üçün birə vurmağa ehtiyac yoxdur. Dördüncü də isə 6 hissə dairə 6 hissəyə bölünmüşdür və bunlardan biri rənglənmişdir. Bu deməkdir ki, 100-ü 100%-i bölərik 6-ya. Bunun üçün alınacaq 1 16 tam təxminən 16,6% olacaqdır. Yəni hər bir hissəyə uyğun faiz. 5-cidə isə 8 hissəyə bölünmüşdür. Və 8 hissədən biri rənglənmişdir. Bu zaman 100%-i də bölərik bu hissələrin sayını 8-ə. Alınacaqdır 12,5%. Yəni hər bir hissə 12,5%-ə aid olacaqdır. 20-ci tapşırığa baxırıq. 20-ci tapşırıqda Mədinə Gülün sinfindəki şagirdlərin 5-3-ü qızdır. Bu sinfdəki şagirdlərin neçə faizi oğlan, neçə faizi qızdır. Ümumilikdə götürsək, bütöv şagirdlərin 5-3-ü qızdır. 1, 2, 3. 5-3-ü qızdırsa, qalan hissələr də oğlan olacaqdır. Yəni, 1, 2 hissədə 5-də 2. 5-də 2-si də oğlandır. Ümumilikdə hamısı 100% olduğu üçün 100-ün 5-də 3-ün taparıq ki, neçə faizə uyğundur. Yəni 100%-in bölərik 5-də 3-ə vurarıq 5-də 3-ə. Yəni məxrəci 5-ə bölərik 3-ə vurarıq. 100-ü 5-ə bölsək 20, 20-ni 3-ə vursaq 60. 60%, yəni 5-də 3 qız olduğu üçün 60% qız olacaqdır. Neçə faizi oğlan? Oğlanın göstərən hissələrə uyğun olaraq qeyd edək. 100-dən
100%'dan 5'de x'e, yəni bölərək 5'e, vurarıq 2'ye. 100% və yaxud da ümumilikdə buradan 100% götürsək, 3'ü 100'ü bölsək 5'e, 5'de nə hissədir? 5'dən hər biri 20% olduğu üçün 3 hissəsi 23'ə vursaq 60% qız, 2 hissədə, yəni hər biri 20 olduğu üçün 22'ye vursaq 40 alınacaqdır. Və yaxud da bu şəkildə yazdıq. Yəni 2 halda da qeyd edə bilərik. 100'ü bölərik 5'ə, vurarıq 2'yə. 100'ü 5'ə böləndə 20, 20'ni də 2'yə vuranda 40%. Yəni 2 cür, yəni şəkilə baxaraq da həll edə bilərik. Və yaxud da bu şəkildə yazmağı ilə də, yəni hesablamaqla da bu tapşırığı yerinə yetirə bilərik. 40% də oğlan olacaqdır. 23 tapşırıq baxırıq. 23 tapşırıqda voleybol komandası mövsüm ərzində keçirdiyi 32 oyundan 24-ündə qalib gəlmişdir. Komandanın qalib gəldiyi oyunların sayı keçirdiyi oyunların hansı hissəsini təşkil edir? Demək ki, ümumilikdə 32 oyun var idi və 24-ündə qalib gəlmiş. Yəni 32-də 24. Adi kəsir, onluq kəsir və faizlə yazın. Adi kəsirlə yazmaq, yəni verilən hissəni göstərir. Adi kəsirlə yazmaq üçün sürət məxrəci 8-ə bölərik. Hər ikisi 8-ə bölünən ədəddir. Və 8-ə bölsək 32-ni 4, 24-ü 8-ə bölsək 3. Yəni 4-də 3 adi kəsirlə ifadə olunur. Onluq kəsirlə ifadə olmaq üçün 3-ü 4-ə bölərik. Alıcı 0-dan 175. Faizlə ifadə etmək üçün isə vurarıq 100-ə. 100-ə vursaq 75 faiz olacaqdır. Yəni, bu şəkildə yazmış olduq. 22-ci tapşırığa baxırıq. Tədbirdə iştirak edən 80 nəfərdən 40 nəfəri qadın, 30 nəfəri kişi, qalanları isə uşaqdır. Qadınlar, kişilərin və uşaqların sayına uyğun hissələri adi kəsir, onluq kəsir və faizli yazın. Ümumilikdə 80 nəfərdir. 40 nəfəri qadın, yəni qadını yazaq. Qadın 80-dən 40-ı qadındır. Demək, bunu adi kəsirli yazmaq üçün sürət məxrəcin hər biri 20-yə bölünür. 80-i 20-yə bölsək 4, 40-ı 20-yə bölsək 2, 4-də 2 kəsirir. Və yaxud da daha doğrusu sürət məxrəcin hər ikisi 40-a bölünür. 80-i 40-a bölsək 2, 40-ı 40-a bölsək 1 alınacaq. 2-də 1 kəsirinə adi kəsirinə uyğundur. 2-də 1 0,5. Yəni, 1-i 2-yə bölərik 0,5 onluq kəsir alınacaqdır. Faizlə ifadə etsək, vurarıq 100-ə alınacaq 50%. Bu, qadına aid olan hissə idi. Və kişi. Kişiyə aid olan hissəni göstərmək üçün 80, ümumilikdə 80 nəfərdən 30 nəfəri 2, yəni 80-də 30. Hər biri 10-a bölündüyü üçün sürət məxrəcin hər birini 10-a bölürük ki, adi kəsir alaq. Burada 80-i 10-a böləndə 8, 30-i 10-a böləndə 3, yəni 8-də 3 adi kəsri kimi yazmaq olar. Və bunu onluq kəsri şəklində yazmaq üçün 3-ü bölərik 8-ə. 3-ü 8-ə bölsək alarıq 0,1375. Və 0,1375-i onu kəsir şəklində, daha doğrusu faiz kimi göstərmək üçün vuraram 100-ə. 100-ə faiz, aldığımız ədəd faizi göstərir. Anacaq 37,5 faiz. Yəni, kişilərin sayını göstərən faizlə ifadə etsək, 37,5 faiz olacaqdır. Adi kəsirlə 8-də 3 və onu kəsirlə isə 0,1375. Uşaqların sayı qeyd olunmur. Yəni, qalanları uşaqlar dediyi üçün 80 nəfərdən çıxarıq, 40 nəfər qadın çıxarıq və kişilərin sayı, 30 nəfərdə kişi. Və yaxud da qadın və kişilərin sayını çıxsaq, ikisini birlikdə cəmi, qalacaq uşaqların sayı. 80-dən 70-ini çıxarıq, yəni 30-dan 40-ın cəmi 70-dir, qalacaq 10. Demək ki, 10 nəfər də uşaq. Yəni, buna uyğun olan ifadəni qeyd edək. 80-də ümumilikdə bütün iştirak edənlərin sayı 80 nəfərdir, 10 nəfəri uşaqdır. 80-də 10. Və hər iki sürət məxrəc 10-a bölünür. Bölərik 10-a. 10-u 10-a bölsək 1. Sürətdə yazarıq. 80-ə 10-a bölsək 8. 8-də 1.
Biz 1'i 8'de 1 adi kesir şeklinde ifade etmiş olduq. Onlu kesir şeklinde yazmaq üçün 1'i bölərik 8'de 0'da 1000'de 125. Bu faizle ifade etmək üçün həmin onlu kesiri 100'e vurarıq. Alınacaq 12 tam 10'da 5 faiz. Bu şekilde de faizle ifade etmiş olduq.